Bir vaxt ağlaya-ağlaya tərk etmək məcburiyyətində qaldığımız torpaqlarımızı yağı düşmən tapdağı altından azad etmək üçün döyüşə məhz belə gedir Azərbaycan igidləri. Murad yoldaşları ilə döyüşə deyib gülə-gülə mahnı oxuya-oxuya gedir. Bu onun çəkildiyi sonuncu video kadrlar olub. 27 sentyabrda vətən müharibəsi başlayan günlə Murad özünə yer tapa bilmirdi. Nə evdə, nə də işdə qərar tuta bilmir. Döyüşlərdə iştirak etmək üçün ailəsindən gizlin, könüllü olaraq hərbi komissarlığa müraciət edir və oktyabrın 1-də arzusuna çatır. O, döyüşə yollanır. İpə sapa yatmadı, belə hiss olunurdu da, belə gərgin olmalı. Danışdıq, söhbət elədik, dedim, sən bir qardaşın oradadır da, düzdür, vətəndir, qorumaq lazımdır. O, öz yerində, amma sən bir qardaşın oradadır da. Dedi ata, onun öz yeri, mənim öz yerim. Mənim qardaşım 1-ci Qarabağ müharibəsi iştirakçısıdır. O həmişə söhbət olanda, ümumiyyətlə evin içində söhbət olanda həmişə danışırdı da müharibədən, bu ermənilərin vəhşiliyindən ümumiyyətlə. Belə bir şeylərdən danışırdı, uşaq qaynayırdı o vaxtdan, elə bilir ki, bunun içində nəyisə bir yaranırdı. Oktyabrın 24-də ailəsi ilə sonuncu dəfə mesajlaşır. 2 gün sonra isə ölüm xəbəri gəlir. Bir dəfə zəng elədi, mənim ad günümdə ki, təbii dikəliyirdi məni. Bir dedim ki, Murad, torpağa yat, yat torpağın üstünə, torpağı qoruyandı. Narahat olmaya mi? Sakitçilikdir, burada hər şey yaxşıdır. Mən uşağı da öyrəm ki. Saat 8 idi də, zəng gəldi, baxdım ki, Elşən, düş aşağı bəs gəl. Bu tək özü gəlsəydi, mən bilərdim ki, yaraldı. Ya ki, elə telefonda deyərdi də, yaraldı. Deməli, bu yaralanmaq söhbəti yoxdur da. Bu iki nəfər də temboli gördüm. Dedi, bəs Murad, bəs gedək, biz deyə bilmirik Yusufə, gedək sən deyilə. Ürəyim sancdı, amma ağlıma gəlmədi ki, belə ağır xəbər olar. Dedim, yəqin ki, Muradın başında iş var, çünki 2 gündə əlaqə yoxdur. Amma ümid elədim. Ümid deyəndə ki, mənim ürəyimə gəldi ki, gəlib hospitalda da hadisə bir ağır bir vəziyyətdir. Şəhid olmağı isə heç ağlıma girmədi. Amma aşağı düşəndə orada gördüm qardaşım, yanında 3 nəfər. Birini tanıdım. Jekimizin müdürüdür. Jek müdürüdür. Onu görəndə orada gördüm 2 nəfərdə naməlum adam. Akazvici icra hakimiyyətinin idi. O da orada dalağım sancıda ki, neyse ağır xəbərdir. Bir qardaşım dedi. Murad Türkiyənin Qalatasaray futbol klubuna azarkeşlik edirdi. O kluba olan sevgisini belə ifadə edirdi. Futbol sevgisi deyil bu, bu Qalatasaray sevgisidir, əzizim. Bu da bitəndə öl, mənlə bu qəbr evinədən gedəcək. Bununla bağlı Qalatasaray Futbol Klubu rəsmi Facebook səhifəsində paylaşım edib. Muradın kiçik qardaşı, vətən müharibəsi iştirakçısı olan Nurlan deyir ki, o Fənərbaxça klubuna azarkeşlik etdiyindən qardaşı ilə yalnız bunun üstündə yüngül mübahisələri olurdu. Bir dənə danışanda da ki, mənə bir dənə dediyi oydu ki, özü qabağa atma, narahat olma, yaxşı olacaq. Ancaq elə onu deyirdi. Yəni, deyəndə ki, həm filan şey elədik, deyir, get arxaya, sən deməmişəm, qabağa atma, özü qayıt arxaya. Ancaq belə tənbəh edirdi. Bir dənə də onu deyirdi ki, narahat olma, yaxşı olacaq hər şey, bir günə qaydasız. Başqa söhbətlərdən nə deyirdim? Yəni, mən onun dediyini deyirdim, o da mənim dediyimi deyirdi. Bir dənə bu Qalatasaray Fənərbaxça söhbətində prosto yola getmirdi. Deyirdim, hər dəfə bunu təkrarlayırdım ona Fənərbaxça Qalatasaray söhbətləri. Amma həmişə deyirdi ki, eləmə olmaz, mübahisəmiz olmaz. Qalatasaray da bağlılığı tamam başqa cür idi. Ayın 20-si danışığımız olur. Murad buradan gedəndə demişdi ki, gələndə qonaqlıq şey eləyərsiz, dedim, mən problem eləyəriz. Zənginan alınan gündə mən dedim ona ki, bir zamanda mən qonaq gələcəm sənə, dedim, inşallah. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşı idi Murad. Ölkə başçısının vətən müharibəsində iştirak edən 3061 hərbi qulluqçunun vətən uğrunda medalı ilə təltif edilməsi ilə bağlı sərəncamına əsasən, təltif edilənlər arasında Azərişıq Açıq Səhmdar Cəmiyyətinin 5 əməkdaşından biri də odur.
Məkanın cənnət, ruhun şad olsun, Azərbaycan əskəri.